Köşü, sənə çox sağ ol, mənə sağ salamat bu dəfə gətirib çatırdığına görə oğulsan, yaxşısan, amma yenə də bax yolda şuluqluqlar eləyirdim. Onu sən mən birazdan deyəcəm. Yaxşı? Həllik. Oy, da nastroyenimizi pozma. Yo, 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 gəl, gəl, gəl. Maşından şey şüyləri zədə götür, hədiyələr zətləri götür, gəl. Gəl. Ayşin, hoşbaxt olasan, hoşbaxt olasan. Nə məsələdir? Nə olub? Palatkaya niyə sökürlər? Çayanı, zahmatanı, gəlin amı? Qaçdı, gəlin, gəlin qaçdı. Hara qaçdı? Hara getdi, hə? Buyur. Hara qaçdı, nəsən, hə? Hara qaçdı? Mütləşirsən bizlə. Hara qaçdı da, mən nə bilim niyə qaçdı? Bilim şəndirən odur da. Şəndirən odur, bilsən ki, niyə qaçdı, mən niyə onu yiyirəm? Ay, soğudur. Ay, soğudur. Ay, soğudur. Ay, soğudur. Ə, bəlkə dayı soğlu mütbaşır, zarafatlaşır, sən mən toy günüdür. Ana, mən zarafat, mən çiçəm, mən uzun qulağam, mən qəyəm. Zarafat, zarafat axırı. Hə, bu nə danışır, hə? Ə, gəncə, mən sən doğrudan deyirsən, dayı soğlu. Ay, çöşü, ə, düzdür, ə, cəhamat çat, hamısı dağılışıb, çıxıb gedib. Bu nə də, hə? Ay, sən başı, bu başı xanırsan, güz olmuşam, onu yiyirəm, gecəm, qaçıb qız, yoxdur, yoxdur, düzdür, yoxdur, hə? Doğrudan yaxdır, vay, vay, vay. Hə, Ayşən, bu yazıq Şirinin qız tərəfdən bəxti gətirmədi də, nə olub ki? Gedim dərman içindən. Gedə, ged oraya, bu yuvu yerə soxum səni. Hər bir dəfə deyirəm, çox üzüm gəlmiş. Ay, şəşə, ay, bu zarafat eləmiymiş, ha, bu. Mən dedim sənə, Bakıdan o boyda yolu durduq gəldik. Əmən nə bilim, bu... Bəxti yatırmayıb da qızsa. Əmən nə bilim, bu yazığın başına belə bir oyun gələcək, mən nə bilim, bu belə olacaq, ha? Ha, belə şey olaraq, toy günü qız qaçar, ha? Hə, yadına düşmür bu, keçən dəfə gəlin kartejində buna toy eləyəndə... Hə. Qız kartejdən özrü tulladı körpüdən aşağı çaya. Nə danışırsın? Birinci evliliyində, ikinci evliliyində qız akazvisi oğlan imiş. Vay, vay, vay. Dedim sənə, gəl sənə, vandam səbinən ala. Mərifətli, savadlı qızdır. Qanacaqlı qızdır. Qanacaqlı evlidir. Sabah qabağımıza çay gətirəndə bizim də başımız aşağı olmasın. Hə, nə olur? Qulaq asmalı. Hə, da belə olur. Bax, bax, böyüyün sözünə qulaq asmalı, belə olur. Toyda olmayacaq. Gedək heç olmasa bir çarə qılaq. İt də olsa, qurt da olsa küçüyümüz. Jurnalistlərdən zaddan gör, kim var elə, bax gör. BBC-dən John. Aha, sonra? Animal Planet-dən. Aha. O gədə nədir, o qaçır şirərin dalı. Hə, hə. Aha. Sonra Discovery-də o... Onlar gəlincə, eləyincə nə qədər vaxt keçəcək. Gör, yerli kanallardan kim var, jurnalistlərdən. O, TV jurnalist. Sən narahat olma, bala, bala. Bala, günün bəxtindən danışır. Tün Azərbaycan bundan danışacaq, bu məsələdən danışacaq. O qız da biyavr eləyəcək, narahat olma. Azad Azərbaycan Teleradio yayın və müstəqil şirkətidir. Kampaniyası. Və kampaniyasıdır. Hə, bizim bir balaca şikayətimiz var. İstəyirik gəlib onu işıqlandırasız televiziyalarınızda. Hadisə, deməli belə baş verib də hadisə. Bəy evlənib, pul zad buraxıb, toy, palatka, qoyun, quzu kəsib, töküb. Gəlin toy gecəsi otaqdan qaçıb. Qardaş, nəyə gülürsən, zarafat eləmə. Toy gecəsi yox, gün orta qaçıb. Da belə bir bəylə gəlin otaqa girin momentdə. Deməli, bax qardaş, gəldiniz qəbələyə girdiniz, qəbələyə girən kimi quruqdan yuxarı qalxırsan... Ə, buradayam, buradayam, ə, buradayam, ə, buradayam. Ə, bu nə tez gəldi, ə? Gəl, ə, bu gecə bax, ə! Bu gecə bax, bu gecə şey. Siz nə qarşısın, ə, burada, siz nə qarşısın burada? Ə, fələk et. Jurnalistlə danışır, sənlə danışırdın mən? Yox, mənlə danışmamışsın, mənə telefonu yox. Nə tez gəldin, çatdın, nə tez sənə boyda? Tez çatdın deyəndə ki, Bakı ilə qəbələrin arası nədir ki, Bakı ilə elə bir sumqa aytdı, xırdalandı. Bakı ilə qəbələrdə, mindin düşdüm, mindin düşdüm. Neyə sənə çöşür, o ölünü göstərmə, öldəm deyəm, sahib alim, geri ölüm. Fələkət, sən televizyada işləyirsən, hə? Yox, hələ televizyada, televizyada işləmirəm, televizyada. Və bu mikrofon, bu kamera, bu nədə, atıbəyin maşını? Ə, bu tifoydur, ə, deyirəm ki, gəlmiş həm müsahibə alım, jurnalistə, bu mikrofon olmalıdır, kamera olmalıdır, çəkməliyəm, yenəliyəm. Tifoy gedəm, müsahibə almalı, əlində kamera var, atıbəyin logosun, mikrofonu var, bu müxbirsən, nə jurnalistsən, düz deyirəm, hə? Müxbirəm, hə, mən deyirsən. Bu, mənə deyin, nələ buxuram, mənə deyin, nələ buxuram. Eşdir sənə, gəlmirsən, davay çək bizi. Bu gədənin toy olubdur, axşamda gəlin toydan qaçıb. Toy, toy, qaçıb, ölüb də, qaçıb, ölüb, ölüb.
Bir dakika deyelim, bir dakika deyelim, ben bu boyu her şeyi başa salam. Bak bu bizim dostumuzdu, Şirin. Tanıyorsan da onu. Tanıyorum ne? Tanıyorum bunu, tanıyorum bunu. Tanıyorum bunu ben. Tanıyorsan. Tanıyorum, ben tanıyorum. Ay sağ ol. Bu yazık neçə ildir bak pul yığır, neçə ildir bak əziyyət çəkir. Nə qədər yığmısan, nə qədər yığmısan? Yandan ha, yan. Qəşən palatka qurmuşdu burada. Qəşən palatka anı gördüm. Söyütlər də söyütlər apardılar. İndi bunun toyundan gəlini, sevdiyi qız toydan qoşulub qaçıb. Hə, lap yaxşı, lap yaxşı. Hə, nə yaxşı bunu? Hə, qoşulub qaçıb, lap yaxşı da. Eşsən məni, eşsən bunu indi çəkmək istəyirsə, Şəmir, sən də indi qohumsan, tanışsan, dostsan da, Şəmir dəlçəksən, hə, tanıyıram da mən sən. Mənim televiziyada tanışlarım, qohumlarım var. Cən gelim, gəlsinlər, çəksinlər də, toy mən çəkmirəm, ya qardaş, mən toy çəkmirəm. Hə, Toyza çəkmirəm, ha, toyza çəkmirəm. Toy çəkmirsən. Dedim maşından kamerayı ilə mikrofonu götürüm. Əlində! Eşdirsən, Ayşəmin. Bu toydu, amma bu görürsən, ATV-nin maşını zad gəlib də. Gəlib bunun mikrofonu zadı tutsun belə, özümüz nə lazımdır deyək. Ondan sonra geçsin, aparsın ATV-yi, orada özləri şaqqıldır. Gedir, orada ağzına gələni verər, eləyər, deyər ki, burada adamı öldürüblər, neyin eləyər? Biz danışacaq da, ha? Ona nə var, ağzına gələni danışacaq orada. Yox, biz nə danışacaq, onu gedir. Yaxşı, onu gedir, təlimatlandırın. Şöşü, düzelt gör, kostümümüz adım qəşəngdir. Bu indi çəkili bizi. Hə, yaxşıdır, hə, çəkili. Eşsən, Şəmi. Eyləxin. Bu reqin ardan basın, reqin ardan. Gözlə, sən nətər jurnalistsən, sən nətər adamsan, hə. Reqi bax, buradan basırlar, bax, bax, bax. Hop, hop. Özü bilir, özü qəsindir. Davay, başlayırsan. Bundan qayrım, bək, bundan qayrım. Gör onu. Gör, Şöşü, götür bunu. Eşsən. Eşsən, danış görüm nətər olub, danış görüm nətər olub. Hazırsan, hal-hazırda ekran qarşısında əyləşib, bizi izləyən bütün tamaşaçıları salamlayıram. Şəmi adından, Şöşü adından, Şirin adından. Həmişə biz sizi güldürmüşük, sizə qəşəng əhval-ruhiyyələr bəxş eləmişik. Amma bu dəfə mən istəyirəm ki, neynirsən sən? Hə, yox da, razıyam da, mən dediklərinizə... Sənə bir atırsan, sən mutluysan, çək! Gizdir ki bu. Mən bu dəfə çox kədərli bir xəbərlə sizin qarşınıza gəlirik biz. Bax, bizim dostumuz, bizim yaxınımız olan Şirin illərdir özünə pul yığıb, illərdir qəpik-qəpik üstünə pul qoyub, nə bilim, illərdir tanıdığı bir xanımla, üzümü çək, üzümü çək. İllərdir tanıdığı xanımla bugün ailə həyatı qurub, amma çox təəssüflər olsun ki, bugünkü gündə onun toy günü baş tutmuyub, gəlin elə toy günü, Qoşulub dayısı oğluna qaçıb. Mən, Aslan, o bayaq şey elədi, o gedib, onu təzdən elə, düşmə. Onu kəsərsiniz, onu kəsərsiniz. Mən üzümü burdan gəlinin dayısı oğluna tutub demək istəyirəm ki, adamın insafı olar. Ulğumu olar, ulğumu. Ulğumu olar adamın. Adamın bığı olar, saqqalı olar. Gəlini qaçırdırsan, heç olmasa toyun səhərsi qaçırdır. Yaxşı, demək yaxşı, yaxşı, özünə gəl. Televizor çəkir burada. Özünə gəl, hə? Hər qasır, daha axşam mən lan. Qasını kəsərsən. Hə, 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 eşsən, indi mənim gəl sual verim. Eşsən, bu deyirsiniz, gəlini qız qatırdıq, deyirsiniz. İndi kimdən şübhələrsiniz, kimdən şübhələrsiniz? Toy gədə demir, dayısı oğlu qatırdım. Kimdən şübhələrsən, kimdən şübhələrsən? Ağzımda demirəm, gəlinin dayısı oğlu qatırdı. Ona görə də mən yeri gəlmişkən, hal-hazırda bizi izləyən 9 milyon Azərbaycan xalqına üzümü tutub demək istəyirəm ki, Şəminin yeni Kürəyim Qaşınır adlı diski çıxıb. Bu diskin demək olar ki, bütün maşın bazarlarında, Təzə Bazarda, Nəsim Bazarda, ondan sonra şəhərin bütün bazarlarında satışdadır. 1 manat 30 qəpikdən siz bu diskləri alıb, amma üzərində Şəminin şəkili olan holoqramasıyla ala bilərsiniz. Mən xayiş edirəm bütün tamaşaçılardan hamı alsın, çünki vəziyyət hal-hazırda kritikdir, vəziyyət çox pistir və üzülsünüz ki, bizim xeyrimiz, dolanışıqımız nədəndir? Diskdəndir, konsert. Ama baxınlara qulaq istəyib sevdim. Ona görə də indi mətləbdən biraz kənara çıxsaq da, mən üzümü tutub demək istəyirəm ki, adam kişi olar, adam belə hərəkətlər eləməz, bu oğlandır, bax, bu nə qədər xərci çəkib burada. Bura bax, mən buradan üzümü tutub, Gəlinin o dayısı oğluna deyirəm ki, dəyin burada heç bir günahı yoxdur. Əgər gəlini toy günü götürüb qaçırıblarsa, dəyin üzü ax, alnı açıq, heç bir günahı ola bilməz. Dəyin bizim qohumdur, dostdur, öz yaxınımızdır. Qohum nədir, dost nədir, mən burada deyirəm adam ölüb, sən bana deyirsən qohumdur. Mən başqalarından müsabəq edəcəm. Adam ölüb, qohumdur. Adam ölüb, qaçıq. Qohumdur. Bu gicdir, bunun başı xarab, Şöşü. Bunu təlimatlandır, sən özün qəşən keçir. Yaxşı, şeydə də o montaj eləyəndə də otur yanında, orada artıq əski şeylər danışmışıq, onları çıxar.
Bu boyda kentdə bir namuslu, fərasətli qız tapmadın, getdin onun qızını aldın. Sənə dedim bu Vandam Səbinəni gəl alaq sənə evlən. Qulaq asmadın. Vandamdan yaxşıdır oraxı. Vandamdan ayıb bax. Gəl. Bax, gəl. Bunlar tamsı mənimdir. Bu mebel mənimdir. Bunlar bu qapılar mənimdir. Bu daşlar mənimdir. Ağlama yalanla. Üzümə durur. Mən hələ bax Şəmi. Şoşu. Bax siz qıraq adamlar deyirsiniz. Düzdür, harda zibil söhbətlər var ordasınız. Amma neçə ildir də tanıyırıq bir-birimizi. Bax buna mən elçi gələndə hələ mənim şərtlərimi bilsə əvvəldən qoyuram. Mən buna dedim ki, arvad qarpız kimi bir şeydir. Bəli. Seçib yaxşısını almaq lazım. Düzdür. İndi mən nə edim ki, bunun aldığı qarpız qoşulub hansısa xiyara qatıb. Burada ağsaqqalın nə günahı var? Nə günahı var? Mən də qəşəkdir. Həncə izmi ver. Oradan sən. Deyil basaq. Mən də günahım var. Mən çox xahiş edirəm. Çox xahiş edirəm. Aqsaqqal bizim böyüğümüzdür. Aqsaqqal elə adı üstündə də Aqsaqqal. Ona görə də onun dediklərinə biz təmkinlə, onun dediklərinə biz sakitliyə yaxşı. Onun dediklərini biz hörmətlə qarşılamalıyıq. Aqsaqqal, sən nə deyirsən? Sən nə deyirsən? Düz deyirsən. Sağ, sağ. Bax, mən özüm Aqsaqqal adamam. Sən dedin, təriflədin çox sağ. Bilirik də bunu da. Mən pul yığmışam qəpik qəpik. Üst üstə pensiyalarımı yığmışam. Qəpiklər düzəldib, gətirib buna cehiz almışam. Daşlardan kamil hörmüşəm. İş verənliklərini də dinən də, onları da dinən. Eləmişəm, pul yığmışam. Halal zəhmətindən eləmişəm. Pul qazanmışam. Ki nə, bu gəlib mənim aldığım divanlarda şəllə, ayaqlarım belə qoyub şəllənsin. Aqsaqqal elə belə adam deyil. Birincisi, ikincisi də hansı ata? Hansı ata istəyərdi ki, onun qızı dayısı oğluna qoşulub qaçsın. Ancaq debil, başdan xarab insan istəyər bunu. Aqsaqqal, mən çox xahiş edirəm, mən çox üzr istəyirəm. İndi bax, sən dedin, sənə qulaq asdıq, sənin problemini dinlədik. Bugünkü bu təmtarağa, bu palatka, malatka, camad, yemək, içmək, küftəsi, nə bilim, dolması, zadı, bunun povarı var, bunun işıq polusu var, bunun iti var, qurdu var. Sən 8000 pul xərc. Onun puluna heç olmasa bir 5000-ni yavaş-yavaş ver, 3000-ni də sonra... Kim, mən? Mən? Zehizləri kim alıb? Aqsaqqal alıb. Mən ələyə yetərəm. Mənə zehizləri alıb. Çaydaşlarını verin. Eğer hamısı mənimdir. Hamısı mənimdir. Zehiz, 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 zehiz. Hadi yox, nə olur ha, nə olur ha, bu. Aqsaqqal, sən bizə örnək olmalısan, sən bizə dərs keçməlisən, sən canlı əhsan. Eşlisən, eşlisən. O bayaq dedini, hansı ata istəyər o qızın götürüb qarşısına. Sən niyə hamının yerinə danışma, mən istəyərəm. Sezon zattı öyle ha, karpuz sezon zattı. İşte karpuz sezon oldu. Eşim, sen tebrik sana. Bak kimdi bu? Ben hiç ne bilmirəm. Benim cehizlerim gelsin. Ben gelip bu evi yandırmamış benim cehizlerimi benim. Aqsaqqal, bu xahiş edilsin. Müxbir zat gelip, biz gelmişik mehribansılıq eləyək, sen de durup burada şüvenliyik. Gel onun pulunu sen, hakkı hesabını yavaş yavaş ver. Gör ne diyorum, bu boyu kulağa aç. Onun pulunu ver, yazıqdır da bu da indi bizə ümid olub, bizə zəng eləyib ki, toyumdur, gəlin. Dəlik gördük, yazıq dəli kimi, qarın üstündə tək dənə, bambılı kimi oynayır. Bəs siz qafqalıq eləyəndə soyda, rəqqasıya pul zat basanda bilmir, ne belə olacaq? Kim ha? De, o, peşlə baş gələ, gəlsin mənim pulumu versin. Mən yandıracam buranı, xalça da mənim, xalça da mənim. Nə rəqqasıya, rəqqasıya var idi bugün toyda, bak, gid danışaq. Yox, bunlar şiddiklər zat ediblər, toyda deyir, nə bilim, qız oğlana, oğlan qıza, Facebook'da. Bu da bak, qırğın qırdıq birimizi, bunu hamısı qoyaq bir qırağa. Gəlir ortaq məqrəcə. Gör nə deyirəm. Demirəm ki, pulun hamısını qaytar. Axsa-axsa, yavaş-yavaş. Bala-bala. Necə, axsa-axsa necə? Konkret mənə, mənə de görüm sən nə istəsən də məndən. Ora bıraqsan, bıraqsan. Mən cehizini istəyirəm. Sən konkret şərtini deməli. Deyirəm. Mən də bilirəm ki, sənin gəlir yerin yoxdur. Bir dənə gəlir yerin var, o da pensiya. Pensiya kartını ver mənə, kodunu zaten heç kimə deməyəcəm. Ancaq özüm, dedim bala-bala çıxardım. Pensiya? Sən başın xarabda. Mən öz pensiya kartımı özümə düzdən qabiliyyət edirəm. Qatın qarbı, bunu saçlarına verim ha pensiyanı. Sən heç vaxt onu görməyəcəksən. Onu mən nəyəm? Mən kisəm, xəstəyəm, uzun qulağam, dəliyəm, kisəm. Mən nəyəm mənə başlayam? Mən cıfam yoxdur. Sən uzun qulağam, sən dəli ol. Gel, nə istən elə? Bir dəyə, ben şirin gəllər. Yandırırlar onu, buraya gəlir. Ahrıza verirəm, bey sən? Yox. İstəcəm sayıdan. Heç nə verirəm. Bir. İki. Üç. Ha. Yandırırlar mı ha? Yandır. Yandırırlar mı? Yandır, özür yandır. Bir.
yandıran. Şamil, Şoşi, ben özümü yandırıram. Niye? Ben niye yandırırım? Ben demişim, üç ekim sahibi özümü yandırırım. Hadi. Bir, yandırırım özümü. Yaksı dört ekim sahibi. Bir, iki, üç, dört. Ama yandırırım özümü gel. Ha, her bilirsen her adam özünü yandırabilir. Her bilirsen özünü yandırmak asası yandır. Ben yandırırım ha. Şimdi özünü yandırır. Yandırır çüleri. Yandırır. Bir, iki, ben şimdi üç ekim. Üç! Yandıram özümü ye! Şamil! Çoş yandıram özümü yandıram ee! Hadi yandır bakak şöyle nece yandırırsan. Yine mi özümü yandıram? Biri gelip karıştırın mı lan? Ha, helal mi sen her adam özünü yandırabilir? Allah. He! Kanka başlıyor o yandırmak manapolyası aksakaldadır. Bir de inanmışsam özümü. He! Dört açımı sana. He bir tane bana dur görme. Yandır. İki! He bir de yandırıver yeri. Dört açımı işinin olur çök! Üç yarın! Belediğim dört! Anahtar! Ha! Hani sözünüz yanımsız olan, ben özümü yandırıp sizi ben karısından alamayacağım. Hadi yandır, yandır, yandır. Karaya memurluğu he. Yandırırsan bir defa yandırıp gel hep bana bak, bana bak, bana bak. Sen bir de gel. Yaman çıka kovumlar. Bir de gidin aksakal. Ha, bana senin hiç şey lazımdır. Ha, tüpürüm seni ceyizlerime. Ha, sen o kayıtladığın pulla evini varmıyor. Ben gidip taksi melafeti alarak, orada kuşbaktaş olarak, seni bir ara sen de gitmeyeceksin. Ben senin başına o taksi melafetin taksiden başka ceyizi yoktur. Bayalı oldu abi, benim hoşuma geldi. Beşten o dayın oğluna deyersen ki, 150'ye danışmıştık, benden 200 maat pul aldı. Beşten. Gelin oturaq bir yerde çay içerdik. Elçiler gelsin, nişan eləyək, xınayı axtı eləyək. Sonra da görüşüp söhbət eləyərik. Xasiyyatımı tutar alarım, tutmaz almarım. Yaxşı, geç, geç. Özün qapmaz olsun, özün qapmaz olsun.